190 manatlıq bir dəfəlik ödəmənin ikinci ay üçün ödənişlərinin verilməsi də başlanılır və prosesə sabahtan start veriləcək. Birinci ayın pulunu alan şəxslər sabahtan etibarən ikinci şansdan da yararlana biləcəklər. Sabahtan bir dəfəlik ödəmə alanlar ikinci ödəməni də ala biləcəklər. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi yanında Dövlət Məşğulluq Xidmətinin mətbuat katibi Əsmər Nəcmədin qızı Xəzər Xəbəri açıqlamasında bildirib. Onun sözlərinə görə, artıq bir dəfəlik ödəmə alan şəxslərə bank kartlarının verilməsinə başlanılıb. İkinci ayın ödənişləri vətəndaşlara bank kartları vasitəsilə təqdim edilir və bunun üçün bütün banklar demək olar ki, səfərbər olunublar. Vətəndaşlar üçün bir dəfəli ödəmə alan hüquq yaranan vətəndaşların bank hesabları açılır, kartlar hazırlanır və daha sonra həmin şəxslərə SMS göndərilir ki, onlar öz kartlarını hansı bankın hansı filialından əldə edə bilərlər. Karantin müddətinin uzadılacağı təqdirdə bir dəfəlik ödəmənin yenidən verilib-verilməyəcəyi məsələsinə gəldikdə isə Əsmər Nəcmədin qızı qeyd edib ki, tədbirlər planında Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinə 2 ay ərzində 190 manatlıq bir dəfəlik ödəmə tapşırığı verilib. Ona görə də ödəmə 2 ay üçün nəzərdə tutulub. Mayın 12-sindən başlayaraq, yəni sabahdan başlayaraq, aprel ayının 9-u, 10-u, 11-i və 12-si 190 manatlıq bir dəfəli ödəniş alan şəxslərə bu ayın ödənişi kartla ödəniləcək. İstirahət günlərinə düşdüyü üçün sabah həm 9, həm 10, həm 11, həm də 12 aprel tarixində bir dəfəli ödəmə alan şəxslərin ödənişləri veriləcək. Ümumiyyətlə isə may ayının sonuna kimi bütün bu prosesin yekunlaşdırılması nəzərdə tutulub. Qeyd edək ki, proses aprelin 9-u start götürmüşdü.